Salam, salam əziz və dəyərli xalqım. Mən yenə də deyirəm, salam o cəbhədə erməni gülləsi ilə yox, Azərbaycan hakimiyyətinin, Azərbaycan rejiminin repressiyası ilə övladları şəhid olan valideynlər. Sizi üzümü sizə tutub deyirəm. Gəlin köməkləyin. Gəlin əl-ələ verəyin. Gəlin problemlərimizi özümüz həll eləyin. Mən bu gün də bir daha düzdür mən söz vermişdim, mən intihar eləməyəcəyəm. Mən dirənəcəyəm. Amma gücüm çatmır. Mən bu günləri 102 Daxili İşlər Nazirliyini yığaraq onlara məlumat bildirdim ki, mən özümü öldürəcəyəm. Amma buna yenə imkan verilmədi. Yenə də məni bu intihardan müəyyən yollar vasitəsilə qaytarıldım. Və hal-hazırda da dərman təsiri altında çıxış eləyirəm. Bu çıxışı da sənə bildirmək istəyirəm. İlham Əliyev, bu cür hakimiyyət idarə eləmək olmaz. Dünən Qurana əl basıbsan, dünənləri and içibsən Qurana və Dövlət Konstitusiya kitabına, amma xalqa baxmırsan. Veteranların 80 manatın 2 aylıq artımın 85 manatla veribsən. Hansı ki xalqa zülüm eləyən sənin nazirlər təyin eləmişdün, o nazirlər dəyişilməliydi, dəyişilmədi, yenə də öz yerində qaldı. Sahil Babayev 3 ildir mənim bacımın pensiyasını kəsib, əlilliyi yerində dayandığı halda pılın dayandırıb və sizə büdcəyə qənaət elədiyim gündə, bax, həmən o dövrlərdə sizə ki, gəldi, dedi, ha, mən büdcəyə bu qədər pul qənaət eləmişəm. O dövrlərdə mənim bacımın pulun dayandırıb və bizim ailəyə repressiya eləyib. Azərbaycanda şəxsən Cəllabaddan olan, Cəllabadı təmsil eləyən deputatlar və prezident aparatında oturan Kərəm Həsənov, siz nə qədər canavar olacaqsınız, siz nə qədər canı olacaqsınız, siz nə qədər kar olacaqsınız, siz nə qədər kör olacaqsınız. Mən dəfələrlə demişəm, ay İlham Əliyev, ay prezident, ay qardaş, ay yoldaş, ay cəbhə yoldaşı, ay Ali Başkomandan, ay kişi, mən sənin postuyu səndən istəmirəm. Mən Kərəm Həsənovun postunu istəmirəm, mən deputat olmaq istəmirəm. Mən nə bilim kənsəveti, nə bilim icra nümayəndəsi olmaq istəmirəm. Mən öz haqlarımı istəyirəm. Mənim 8000-ə yaxın borcum var. 8000-ə yaxın mənim borcum var. A kişi, 8000-ə yaxın borcum var. A sizin qulağınız nə qədər tutulacaq? A siz, a sənin bir dənə sənin villun, bir dənə sənin villun, Kərəm Həsənov, hər hansısa bir yerdə. Bir dənə villun, bütün Cəllabadın olan bu qazilərinin hamısını ixfravan dolandırar onun qiyməti. Mən keçən videomda da demişdim, işləmişəm bəzi dövlətin gücü strukturunda olan məmurların villalarında. O cümlədən xanım Leyla Aliyevanın villasında işləmişəm, fəhlə kimi işləmişəm. Sonradan bilmişəm ki, deyiblər xanım Leyla Aliyevanın villasıdır. Qardaşım, nə olar ki? Sizin olduğu qədər demirəm mən. Siz istədiyiniz qədər mən istəmirəm. Mən istəyirəm ki, mənim evdə 4 dənə körpə balam var. O balalarımı mən yaşada bilim. Mən o borcun ucbatından özümü asıb öldürməyim. O çatışmamazlıqlar ucbatından özümü öldürməyim, yandırmayım. Nə olar ki? Bunu eşit də, eşit, eşit. Hər şeyi eşidə bilirsən,
Bir dənə bizim səsimizi eşitmirsən? Ha prezidentim, cənab Ali başkomandan, sənə deyirəm, qəbul elə, qəbul elə bizi, qəbul elə ki, bizim varlığımızı, yaşamağımızı qəbul elə, biz hələ ölməmişik, əfsus olsun ki, ölməmişik, biz hələ yaşayırıq da, qardaş, bu yaşadığımız dövrdə də bizə yaşamaq üçün İnsan yaşam üçün nə resurslar lazımsa, o resurslar da bizə lazımdır. Ama mən deyirəm, mənim evim yoxdur. Mən deyirəm, mənim torpağım yoxdur. Mən deyirəm, mənim borcum çoxdur. 5800 bir borcum var. Bir digər tərəflərlə bir yerdə yığışdırıb üst-üstə gəlsəm, 8000-ə yaxın mənim borcum var. Ay qardaş, verə bilmirəm, ödəyə bilmirəm. Mən bu ailənin yükünü çatdıra bilmirəm. Özüm də xəstəyəm. Anam da xəstədir. Bacımın da pensiyasını kəsibsən. Ona ikinci qrup Allah rəhmət eləsin. Bunu Öndər Heydər Əliyev vermişdi. Sən İlham Əliyev gələndən sonra sənin təyin elədiyin rüşvətxor korrupsiyoner erməni Sahil Babayan kəsdi. Ha qardaş, niyə kəsdiniz bunları? Nə üçün kəsdiniz? Bizdən alıb kimə verirsiniz? Kimlərin cibinə gedir? Kimlərin villalarına gedir? Hara gedir? Ha bir nəfər çıxsın da, bir nəfər çıxsın qabağa desin ki, bəli... Bu səhv deyir, bu yalandır, bu şərəfsizdir, bu alçaqdır. Kimlərin cibinə gedir, kimlərin villalarına gedir, hara gedir? Bir nəfər çıxsın da, bir nəfər çıxsın qabağa desin ki, bəli... Bu səhv deyir, bu yalandır, bu şərəfsizdir, bu alçaqdır. Ay hələ özün yandıran qazının bu günləri mən qardaşı ilə danışmışam o Cəllabatdı. O yazıq deyir ki, bütün deyir onun sıfat üzvləri hamısı yanıb. Bədəninin başqa yerlərindən əlinin üstünə, üzünə ət transfer eləyiblər. Ay nə üçün bizi qırıb öldürürsünüz? Biz ölkə daxilində erməniləri təmizləmədiyimizə görə bizi belə eləyirsiniz. Mən bilirəm ki, budur bu. Ha qardaş, sənə səs verdik, sən seçildin, mən səni dəqiq bilirəm. Sən İlham Əliyev məni eşidirsən. Eşidirsən, amma ay vermirsən. Adama hesab eləmirsən. Vətəndaşın kimi görmürsən məni. Nəinki döyüşsün kimi, nəinki Qarabağ veteranı kimi, nəinki xəstə, nə bilim, yaşayışı olmayan, şikayətçi, cəmiyyət içərisində olanları ölkə prezidentinə çatdıran ölkə prezidentinin öz tapşırığı ilə, sən tapşırığı veribsən ki, kimlər hansı cinayəti törə deyilər bizə çatdırın ictimaiyyət nəticəsi ilə. Mən də o cür bir insanlardan biriyəm də, mən çatdırıram sənə. Mən bloger döyürəm. Mən deputat döyürəm, mən heç bir şey döyürəm. Mən sizdən köməkli istəyirəm də, qardaş. El misalı var, deyir səni elə hala salacam, ölməyvə yalvaracaqsan. Özlüyü öldürməyvə də, mən ölməyvə də yalvarıyam, ölə bilmirəm, qoymursuz məni ölməyə. Ölməyə də qoymursuz, ha kişi. Nə qədər davam eləyəcək bu zülüm? Kişi, sən bir dəfə bir qulağı açsa, bir gözü açsa bizə tərəf. Sən an düşdün, biz sevindik ki, sən an düşdün, bunları da yığışdıracaqsan. Hanı, kimi yığışdırmısan?
Kimi yığıştırmışsan? Sahil Baba ev yerinde. Başka gazı nefti sömürenler, yiyenler, cemrenler, talayanlar yerinde. Təhsil naziri yerinde. Ne bileyim, gömrük komitəsinin rəisi yerinde. Ne bileyim, her hansı sahədə Azərbaycan sərvətini talayanlar yerinde. A kardeş, getiribsən Allah canın sağ eləsin. Sənə min dəfə təşəkkür edirəm. Xüsus təyinatların komandanı General Hikmət Həsənovu getiribsən. Ah, bizim fəxrimizdir. Ah, bu cür oğlanları getir ətrafıva. Onda sənə deyim ki, sən həqiqətən bizim tərəfdaşımız, həqiqətən bizim prezidentimizsən. Ah, sən, ah, kardeşim, ah, cənab prezident, sənin ətrafındakılar Allaha and olsun. Şayet sən iktidardan geçsin, sənə qarşı üzvə dirənəcəklər. O Kərəm Həsənov var, ha? O Kərəm Həsənov necə? Cəllabatda o birisi adı yadımdan çıxdı. Digər bir iqtisadi inkişaf naziri vardı. Onun üzünə durdu, tutturdu. Malik Həsənov, Kərəm Həsənov, vallahi, billahi, nə vaxtsa iqtidardan gedəndə səni də elə eləyəcəklər. Ha, bunlar insanın dövründə vəzifədə olduğu dövrdə, yüksək məqam olduğu dövrdə insana hörmət edirlər. Elə bir ki, dövr vəzifədən düşdün, ondan sonrasında sən olurlar cəllad, yeri kim gəlsə onun yanında alırlar öz yerlərin. Bir zaman mən misal çəkə bilərəm. Bir zaman Elçi bəyin dövründə Mirşahin Həsənli jurnalist. Bir zaman Elçi bəyin dövründə Elçi bəy belə gəldi, Elçi bəy elə getdi, Elçi bəyin dalı cəngəzirdi. Onun jurnalist, baş jurnalist idi, onu müşahiyyət edirdi. Ha? Elçi bəy çevrilişindən sonra 90-cı illər Ulu Öndər hakimiyyətə gələndən sonra Elçi bəyi başladı təhqir eləmə. Arkadaş, bunları bilmək lazımdır, bunları görmək lazımdır. Allah haqqı, biz sadə xalq, biz vuruşanlar, biz kəsiblər, amma biz sabit insanıq. Biz sabit dayanan, sabit qədəmli insanlarıq. Biz haqqa haqq deyəcəyik, nə haqqa nə haqq deyəcəyik. Amma səndən nə istəyirəm ki? Mən istəyirəm ki, mənə baxasan, baxasan, baxasan. Yoxdur, mənim qaracıqarım yoxdur. Mənim beynim xarab olub, ömürlük mənə dərmanlar yazıblar. Mənim dəqiqədən bir başıma çırpır rayon üzrə hakimiyyəti digərləri ki, sənə dövlət pensiya ayırıb, prezidentə qayıtı verib. Qardaş, bunları verib, Allah köməyin olsun. Canım da gedib, indi də borclarım var o dövrdən üzbəri. O borcları ödəyə bilmirəm, bacımın pensiyasını dayandırıb, uşağım xəstədir, evim yoxdur, eşiyim yoxdur, torpağım yoxdur. Bələdiyyə müraciət eləyirəm deyir, icra hakimiyyəti bilir, Rafiq Cəllov bilir. Rafiq Cəllovun yanına gedirəm deyir, nə bilim, Nazirlər Kabineti bilir. Ay qardaş, hansı Nazirlər Kabineti verir? Mənə 21-ci ildə məktub verdi ki, mən sizi evlə təmin eləmək üçün məktub göndərdi mənə Rafiq Cəllov. Mən müraciət elədim, o müraciət əsasında o da mənə o məktubu göndərdi. 2021-ci il, bu da 2024-cü il. 2024 dənə güllə dəysin sənin hakimiyyətində oturan o bəzi yekəbaş məmurların ürəyinin başına. Ağarış əl çəkin də bizdən. Mən səndən nə istəyirəm ki? Mən istəyirəm ki, mənə baxasan, baxasan, baxasan. Yoxdur, mənim qaracıqarım yoxdur. Mənim beynim xarab olub, ömürlük mənə dərmanlar yazıblar. Mənim dəqiqədən bir başıma çırpır rayon üzrə hakimiyyəti digərləri ki, sənə dövlət pensiya ayırıb, prezidentə qayıtı verib. Qardaş, bunları verib, Allah köməyin olsun. Canım da gedib, indi də borclarım var o dövrdən üzbəri.
O borcları ödeyə bilmirəm, bacımın pensiyasını dayandırıb, uşağım xəstədir, evim yoxdur, eşiyim yoxdur, torpağım yoxdur. Bələdiyyə müraciət eləyirəm deyir, icra hakimiyyəti bilir, Rafiq Cəllov bilir. Rafiq Cəllovun yanına gedirəm deyir, nə bilim, Nazirlər Kabineti bilir. Ay qardaş, hansı Nazirlər Kabineti verir? Mənə 21-ci ildə məktub verdi ki, mən sizi evlə təmin eləmək üçün məktub göndərdi mənə Rafiq Cəllov. Mən müraciət elədim, o müraciət əsasında o da mənə o məktubu göndərdi. 2021-ci il, bu da 2024-cü il. 2024 dənə güllə dəyişsin sənin hakimiyyətində oturan o bəzi yekəbaş məmurların ürəyinin başına. Ağırdaş, əl çəkin də bizdən. Ay ya qardaş, məni bu ölkədə normal yaşad, ay İlham Əliyev. Ya da məni çıxart bu ölkədən. Ay çıxart da qardaş, çıxart məni bu ölkədən. Ay tutdurma, astırma, eydam elətdirmə, həyatıma qəst elətdirmə, elətdir, ne eləysən elə da bugündən sonra mənə fərqi yoxdur. Sənə axırıncı sözü deyirəm. Ay bir dəfə danışdım dedim, gəldilər dedilər sil bu videoları. Ay silməyəcəyəm, dalım çəkib ver deyəcəyəm sənə nə var. Ay qardaş. Ay bu Kerem Həsənova denən ki, ay sən qeyrətin olsun, ay sən cəllab attı səni. Necə hakimiyyətin içində bəzi Yezidi Kürtlər, bəzi nə bilim ata-anası ermənidən olanlar ermənilərə baxırlar. Ay sən də cəllab attısan da oğraş. Sən cəllabada baxa bilməyirsən, şərəfsiz bir qeyrət. Hə? Alçaq şərəfsiz. Ay valideynləri, ay bu rejimin zülümündən balalarını itirən analar, atalar. Sizə deyirəm, qalxın ayağa da. Qalxın ayağa da, qalxın haqqızı, balozun, qanın tələb elə, nə bunlardan? Balalarınızı elə belə başı xarabdır deyə özünü öldürüb üstünə də bir dənə imza attılar, getdi. Amma siz qalıbsız mədbax kimi küncün birində. Ay, bunlar ermənidən betər elədilər bizə zülümü. Ay kişi, o əsirliyə düşən, erməninin əsirliyinə düşən insanlar ki gəlib danışırlar ha. Bugün mənim ailəmdə vəziyyət, erməni əsirliyinə düşən vəziyyətdən ağırdır. Vilayət Eyvazov, zəng elədim. Ay qardaş, öldürməyə də qoymaylar. 102-yə çıxdım, zəng elədim, öldürməyə də qoymaylar məni. Mehriban xanım, sənə anam dedi, göstəriş elədi, video çəkdik. Niyə baxmırsan? Heydər Əliyev fondunun üstündə oturubsan, dünyaya o fondu sən sərf eləyirsən. Niyə görə bizə baxmıyorsan, ha? Nə səbəbə baxmıyorsan? Bax da, ancaq gedib nə bilim, filan ölkədə getdin, haranı təmir elədin. Bəhmən ölkədə haranı təmir elədin. Heydər Əliyev fonduna. Heydər Əliyev fondu, Heydər Əliyev xalq üçün yaşadı, ya? Xalq üçün yaşadı. Xalq üçün bir ömür qoydu. Fondu siz onlardan yaradıb, öz vəsizi qaldırmaq üçün istifadə elədiniz. Heydər Əliyev sağ olsaydı, sənin gəlib əlləri doğru yerdi. O fonda rəhbəri eləyənin başını kəsərdi. O bugünləri, bu xalqı bugündə gör, onun ruhu gəlib görür, gəlib görür o, bu vəziyyətləri görür. Bu dünyaya diri qayıtsa, and olsun Allah'a, rejimi baştan ayağa dəyişər.